Bugünkü söhbətimiz nə oldu? Bugünkü söhbətimiz budur ki, xoşbəxt həyat, şad həyat yaşayan şad və xoşbəxt hallı ibadət eləyə bilər. Gözəl halından ibadət eləyə bilər. Övliyalar nədir? Ariflər nədir? Peyğəmbər və imamlar nədir? Deyir, ən gözəl ibadət şakiranə ibadətdir. Şakiranə ibadət nədir? Şükür üçün edilən ibadət. Deyirlər, nə qorxudan edilən ibadət bir ibadətdir. Nə? Belə deyək, hansısa cənnət neyməti üçün edilən ibadət. Bunlar heç biri o qədər də dəyərli ibadət deyil. Nə qorxudan, cəhənnəm qorxusundan, nə cənnət eşqindən. Birinə xaifanə ibadət deyirlər qorxudan. Birinə tacirana ibadət deyirlər, müamilədə mən ibadət edim, sən də mənə nəsə ver, gələcəkdə. Gələcəkdə nəsə ver. Bu ibadətlər ikisi də niyə pisdir? Niyə? Ona görə ki, pis deyəndə ki, yəni dərəcəsi aşağıdır. Ona görə ki, mən nəsə gələcəkdə əldə edim və nədənsə qurtulum gələcək üçündür. Bəs hansı ibadət yaxşıdır? O ibadət ki, keçmişə aiddir. Yəni, mən artıq varam, mən artıq mövcudam, filan-filan neymətlərim var, mən əliboş yaranmamışam. Mən ki, bax, bu varam, bu həyata qədəm qoymuşam, gəlirəm bu var olduğumun şükrünü yerinə yetirməyə, təşəkkür eləməyə. Bir var, mən elə dilənci kimi çıxmışam, ilahi, mənə cənnət ver gələcəkdə. İlahi, məni cəhənnəmdən qurtar. Bir də var ki, axı, mən artıq varam və mənə neymətlər verilib. Mən gəlmişəm, təşəkkür eləyim, nə vermisən ona görə. Və bu ən gözəl ibadətdir. Lə-in şəkərtum, lə-əzidənnəkum. Belə olsaz, var olmağıza şad olsaz. Neymətlərimə şad olsaz, mən də artıraram. Biz ayılmırıq ki, biz artıq xoşbəxt deyə biziz niyə? Biz şansımız gətirib ki, var olmuşuq. Təsəvvür edirsiniz, biz var olmaya bilərdik. Heç xatirələrdə sənin kimi adam yox idi təsəvvür elə. Yoxluq idin sən. Sən artıq müsabiqədə qalib gəlmirsən ki, bura qədəm qoymuşsan. Uşağın doğulma prosesini bilirsiniz də. Tamam, burada indi biologiya dərsi demirik. Amma bilirsiniz, anatomiya dərsi demirik. Amma oxumusuz, bilirsiniz, neçə şansdan birinə qismət olur mövcud olmaq, var olmaq. Bu artıq bir uğurdur. Sən İmam Hüseyin Əleyhisselamın Ərəfə duasına baxın. İmam Hüseyin Əleyhisselam Ərəfə duası deyir, başlayır hardan? Başlayır hardan ki, məni yaratdın, mənə atana verdin, mənə onların ürəyində məhəbbət saldın. Ey sayır ki, yəni gözəllikləri sayır, mən gəlmişəm bunlara görə sənə təşəkkür eləməyə. Təmənna ilə gəlməmişəm, mən əliboşam, bədbəxtdən mənə cənnət veriyor. Mən bu boyda arxamda sərmayə var, o gəlmişəm, deyəm ki, nə yaxşı ki bunlar var, nə yaxşı sən məni xəlq eləmsən, yaratmısan. Sevinclə gələ, dərin təşəkkür üçün gələ. İmam Səccad Əleyhisselamın vida duası var, Ramazan ayla vidalaşır. Nədir? Aidə avliyae. Deyir ki, Ramazan ayı övliyaların bayramıdır. Ramazan ayı övliyaların bayramıdır. Bayram halındasınız indi. Bayram halındasınız əla. Ramazan ayı mənə nə qədər sevinc verir, bir o qədər qəbuldu. Oruz nə qədər sevindirir məni, bir o qədər qəbuldu. Yoxsa hey gələcək, məni cəhənnəmə aparma. Məni cənnətə apar. Yox, mənim varımdır artıq. Varımdır, mənim yaratmışsan, sənin kimi Allahım var. Kef eləyə, birdən də yadına düşür ki, cəhənnəm də var, əl-əl-əs-salam. İlahi, o ne, cəhənnəm. Cəhənnəm bilirsiniz, nə zaman faciə olur? Cəhənnəm faciə olur. O zaman ki, sən keflə yaşayırsan, keflə yaşayırsan, ləzzətlə yaşayırsan, ancaq ləzzət görürsən, birdən cəhənnəmin adı gəlir, Allah deyir, ya Əli, sənni deyil, bu yenə deyir, aman da Allah eləməsin, bu keyfi qoyub cəhənnəmə getmək olar. Cəhənnəm onda pis olur. Bu ləzzəti qoyub, ona görə deyir ki, məni dostların məclisindən ayıracaqsan, Əli Əsələn deyil.
Mən bu kefi ki indi yaşayıram. Hələ qabaqda da kef var. Sən oradan ayırıb məni cəhənnəmə aparacaqsan, faciə başın tutur. Allah da deyir, la yəsməunə xəsisəha. Onun heç səsini qoymaram eşitsinlər. Bu söyləşib, bu keyfin içində, ləzzətin içində yaşayıb, keyf dalıca, ləzzət ləzzət dalıca, şadlıq şadlıq dalıca, cəhənnəmin səsini eşidər, narahat olar. Bu, nazla, qəmzə ilə böyüyüb, elə deyirlər, bu uşaq çətinliyi görməyib. Mən yadda saxlayana problemsiz həyatdan danışmıram, şad həyatdan danışıram. Allah deyib, bu şadlığa o qədər alışıb ki, cəhənnəmin səsi gəlsə ürəyə gedər. Bir də var, deyir ki, cəhənnəm deyilə yaşayışımız cəhənnəmdir. Cəhənnəm cəhənnəmə gedərik, cəhənnəm cəhənnəm, bir cümlədə 10 dənə cəhənnəm işlədir. Deyir, nə fərqi var ki, mən elə cəhənnəmdə yaşayıram. Cəhənnəmdən o adam çəkinir ki, dünyası cənnətdir. Onun yanında cəhənnəmin adını da çəkmə. Allah da deyir, rəva bilmirəm. Bəzi yerlər də var, keçməlidir oradan, hamı cəhənnəmdən keçir axı. Keçməlidir, deyir, ildırım surəti ilə aparın, narahat olmasın, bu pis öyrəşib, bu keflə yaşayıb, bunun cəhənnəmdə nə iş var, səsi qulağına gəlməsin. Bunu tez ötürün, siratdan keçsin, geçsin ki, bu öyrəşməyib belə səslərə, belə qorxunç şeylərə. Amma öbürsülər necə, dünyası necə, cəhənnəm orası deyilə. Görmüsən, söhüşlə danışır. Filan filan. Onu söyür, bunu söyür. Eyni cəhənnəmdəkilər Quranda var ya bir-birindən belə danışacaqlar. Bilirsiniz, ən pis söhüşlərindən bir-birini söyəcəklər. Eşitdikləri söz söhüş olacaq. Dünyanın batinidir. Dünyada necə deyingən, zarayan, söhüş söyən, hər şey söhür adam var. Günü söhür, gecəni söhür, dünyanı söhür, nə edirsən söhür, ağzını söhüşdən açır. Amma cənnətdəkilər necə? Bir-birinə salam deyərlər, xoş söz deyərlər. İnsan keyflə yaşayanda dünyada onu söyənlərin də cavabında xoş danışır. Malikəşlərin o hadisəsini işin üstə, o götürdü, meyvə qurusunu attı malikəşlərə, tanımadı. Malikəşlərin üzünü tanımırdı. Eşidib, belə bir sərkərdə var ki, döyüş meydanında nə şücaətlər göstər, əlinin sərkərdəsidir, amma tanımır kimdir. Avar adam da oturub küsədə, o ayağını divara yapışdırıb yananlar olur. Bir ayağı ilə tiyərdiyisə, o yoruldum o bizim. Səhərdən axşamacan. Əvvəllər mən var idi, səhər gedirdim işə, onlar diyanırdı, gəlirdim. Qəribə də baxmaqlar var, hər gedənə baxırlar, barələrində nəsə danışırlar. Bunu bilirsən də filandır, onu bilirsən filan. Belə avara adamlardan biri malik keçəndə götürür meyvəni atır. Baxır, gedir. Eşidmiş sizə bunu, mövzumuza da aidiyyatı var dolayısıyla. Gedir, deyirlər, malikəşlərdir, atovu yandıracaq indi, Allah bir ara getdi. Şir dedi ki, bəs mənə bəs diyar düz, mən tanımadım, neyim ay Allah, əl ayaq əsir. Gedim də gedim, üzr istəyim, görüm nə olur. Hardadır, hardadır, gedir, görür, deyilə məsciddədir. Çıxır məsciddən gəlir, deyir, mən bağışda. Mən bağışda deyəndə, deyir, mən sən orada bağışladım, yolum da başqa yerə idi. Gəldim burada namaz qılım, sən bağışlanmağı istəyim Allahdan ki, bilmədim bu işi gördüm. Şad adam belədir, şad adam. Bilirsən, baş qoşmağa halı yoxdur. Özü şaddır, naşad adam görəndə, deyir, lah, bu nə bədbəxtdir, gedim dueliyim, bu da xoşbəxt yaşasın. Başa düşürsün, bu hərəkətindən məlumdur ki, bu aləmin ləzzətindən məhrumdur. Gedir, amma həmin malik vuruşur, kiminlə vuruşur, dedim, məsələ yaduzadır, bu həm də ictimai siyasi mövzudur. Ya düzədə əvvəldə dedim, malik kiminlə vuruşur? Bu şadlığı insanların əlindən alanlara qarşı silah çəkir. Onda mövzu olur ictimai. Bəli, bu adamlar o şəxsi onlara kin-küdurət bəsləyənləri dərhal bağışlayır. Deyir, bu nə bədbəxt biçarədir ki, qəlbində, necə deyim, mənə ya pisliyə eləyir, ya nadan adamdır ki, birini ələ salır, məsxərə eləyir, oyla özünü sevindirir, gör bunun sevincinə bax, birinə nəsə atacam, güləcəklər, mən də sevinəcəm. Gedir, onu dua eləyir ki, o da xoşbəxt olsun. Amma vuruşanda kimə qarşı? O insanlar ki, var ya belə insanlar, belə güclər, qüdrətlər var. Bugün də dünyanı idarə eləyən o qüdrətlərin ən böyük fəsadı, onların nifrətə layiq xüsusiyyəti budur ki, adamları adam kimi yaşamağa qoymurlar, valla qoymurlar. Ona görə bir möminin deyir, onlara qarşı nifrəti olmazsa namazı səmimi deyil. Çünki qoymurlar insanlar yiyib, yaşayıb, yiyib, içib,
halal nemətlərdən bəhrələnib, keyflə yaşasınlar, imkan vermirlər ki buna. Elə alçaq-alçaq düzənlər yaradırlar insanların gününü qara eləmək üçün. Axırda bunu deyim, namaza baxın namazın sözlərinə. Bismillahirrahmanirrahim, birinci söz, Elhamdülillah Rabbil Aləmin. Təşəkkür edirəm ilahi sənə. Rükiyə gedirəm, Subhanə Rabbiyəl Azimi və Bihamdi. Sən nə əzəmətdə Allahsan, sənə həmd edirəm. Hər mərhələsində şükür, səcdədə Subhanə Rabbiyəl A'la və Bihamdi. Təşəkkür edirəm. Qalxıram təşəhüdə, Elhamdülillah, təşəkkür edirəm. Namaz başdan başa bu həyata, bu varlığa, bu neymətə, bu keyfə görə şükrün ifadəsidir. Keyflə yaşayanlar bilər namaz nədir. Keyflə yaşayanlar bilər. Xanım Zəhra salamullahi aleyha rükiyə gedir, o qədər həmd eləyir. Subhanə Rabbiyəl Azimi və bihamdi doymur. Çünki keyfi çoxda həyatdan, şükründə daha çox eləyir, yorulmadan eləyir. Yorulmadan təşəkkür eləyir. Amma birinə də var, deyirsən, namaz təşəkkürdür, nəyə təşəkkürdür? Deyirsən, heç səcdə, səylə deyildir. Səylə deyildir. Vaylun lil musallin. Quran belə də namaz qılanlardan danışır da. Vaylun lil musallin, vay olsun namaz qılanların alına. Əlləzinəhum ən salatihim sahun. Namazlarında səhlənkarlıq edirlər. Yəni halsız narahat namaz qılırlar. Yəni sevinə-sevinə gəlmirlər mənim qapıma. Bu namaz göstəricidir ki, bu həyatda sevinmir. Bu məni dəyərləndirmir. Bu mənə acıqlıdır. Ona görə vay olsun. Yəni başına dəysin onun namazı. Mən bu sözü işlətmərəm. Heç yox. Bilirsiniz neçə ildir danışıram. Belə sözlərdən az istifadə edirəm. Quran buyurur, vaylun lil musallin. Vayl həm də dillər cəhənnəm quyularından bir quyudur. İnsan nə zaman qaydalara şövqlə əməl eləyir? Axırıncı bunu da deyim, bağışlayayım, bitirirəm. İnsan nə zaman qaydalara şövqlə əməl eləyir? Məsələn, görürsən, toydur. Qəşən giyinib, bura nəmnə vurur, ora nəmnə vurur. Dillə, belə getməlisən, elə getməlisən, nəyin altından keçməlisən, oradan nəyi bağlamalısan. Bütün bu qaydalara ləzzətlə əməl eləyir. Üzlərində də hamının gülüşdür. Adam elə bir üzü ağrıyacaq bəylə gəlinin gülməkdən də. Bugün gülmək günüdür və diqqətli, o hər şey ədəblə, ərkanla, qaydası ilə, asudədə içməsə də içsə xarab olur hər şey. İçənə qədərdir bunlar. Şadlıq səbəb olur ki, insan ədəblə, ərkanla, qayda qanunla əməl eləsin. Amma bir dənə misal deyim. Məsələn, yolundan gedirsən, biri qəzaya düşüb, avariya eləyiblər. Görsən, yıxılıb yerə, ədəb ərkan gözləyərsən, ağzının danışığını bilməz o vaxtda insan. Nəsə desələr, yanındakılara deyərlər, danışma, demə, o bilmir də nə deyir bu saat ondan. Ona deyənməzsən, dur, üstünü batır, dur, ədəblə otur, buna uzanmırsan şeydə, yerdə. Belə demək olmaz ki. Qəm, qüssə, kədər, belə deyək, həyatın nizamını bir-birinə vurur. Həyatın o ədəbini, ibadətin ədəbini adamın əlindən alır. Görsən, belə qəribə əsniyə-əsniyə qılır. Amma, məsələn, şəhid mütəhərrədən yazırlar. Deyirlər ki, bir dənə namaz paltarı var idi, ətir rəmməli idi. Hər dəfə o paltarı giyinirdi, ləzzətlə deyanır. Bax, həmin o bəylə gəlinin, o toy mərasimində olanların həmin o xoş əhval ruhiyyədə adam ədəblərə daha ciddi riayət edir. Amma matəm vaxtı, əza vaxtı, İmam Hüseyn əzasız çıxıram. Başqa o müsibətlər insanlara üz verəndə, görmürsünüz nə gündədir, onun üstü başı batıqdır, heç bilmir neynir, qarışıb da beyni fikri. Bax, bizim dindarlığımızda, bizim şad və ya qəmli əhval ruhiyyəmizdən asılı olaraq dəyişir. Bu qədər Allah bizi həqiqi öz sevdiyi bəndələrindən qərar.